Büyük fəxarət və qürur hissilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşanı almışıq. Yetər lazım. İgidlər, igidlər. Allah sizi qorusun. Abi. Eşk olsun adam. Bura danış. Ben danışmayacağım kardeş. Danış, danışım sana kardeş. Maman sen misin? Hayır, babama. Babama ne dedin sen? Karabağ bizimdi, Karabağ Azerbaycan. Biz, Karabağ bizimdi. Ver. Под контроль Баку перешел город Шуша. Шуша, Азербайджанın kontrolünde. Salam Şuşa. Bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bütün Şuşalıları ürəkdən təbrik edirəm. Bugün bütün Azərbaycan xalqı qürur hissi ilə bu xoş xəbəri qarşılayır. Bugün Azərbaycan bayrağı Şuşada dalgalanır. Bütün şehitlerimizin şanı şerefine Şuşa şehrinin 30 yıl sonra azından bayramı sanacağız. Karabağ Azerbaycan'dır. Ve budur. Şuşamızda Azerbaycan bayrağı dalgalanır. Bugün Şuşa şəhərinin işğaldan azad olunmasının xəbərini eşitdik. Bugün Azərbaycanda bayram günüdür dostlar, bayram. Azərbaycan xalqımız var. Əskərlərimizi qorusun. Şuşadan olmuş. Şuşadan olmuş. Azərbaycan ordusu qələbəni qeyd eləyir. Eşq olsun Azərbaycan ordusuna. Allah bütün Azərbaycanlıları var eləsin. Yaşasın Azərbaycanımız. Qarabağ Azərbaycanımdır. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdik. Latınlıyam, şalıyıq, niyə sevinməyəcəyik? Hər kəs sevinir, hər kəs yollardadır və bu sevinci hər kəs bir-biri ilə bölüşür. Qarabağ, Qarabağ, Qarabağ! Şuşa indi azaddır, biz Şuşaya qayıtmışıq. Biz bu tarixi qələbəni döyüş meydanında qazandıq. Пакетцы вышли на улицы столицы с национальными флагами в руках. И как здесь говорят, сегодня без преувеличения исторический день для всего Азербайджана. Древний азербайджанский город Шуша освобожден от армянской оккупации. Азербайджанский народ этого дня ждал почти 28 лет. Həmişə tıxacda qalanda ürəyimi sıxılardı, darıxardı, amma deyərdim bugün bu dünyanın bəlkə də ən gözəl tıxacıdır. Torpaqlarımızı Azərbaycan əskəri azad edir, Azərbaycan zabiti azad edir, sinəsini qabağa verərək, heç nədən qorxmayaraq, əlində bayraq, əlində silah, düşməni qovan da əskərdir. Düşməni məhv edən də əskərdir. Qələbə, qələbə bizimdir. Qələbə bizimdir. Dostlarımız, qardaşlarımız Şuşa məscidini təmizləyir. Allah!
Güney Azərbaycandanam, Təbrizdən. Bugün mənim doğum günümdür. Bugün mənim doğum günü oldu. Şuşa azad oldu. Cənab Ali Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri şadan azad edildi. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Крутые, крутые, самые крутые. Füzuli bizimdir. Cebrail bizimdir. Zengilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Laçin bizimdir. Kəlbəcər bizimdir. Şuşa bizimdir. Qarabağ!